mi Fatih'i? Zaman getirmez bir de hak adalet karşısı tarih yazan serkede. Senden ilham güç alır zabit esker sengerde. Her ve sülh meydanında sen zafer sağlamadın. Yaşasın Azerbaycan, arzun amalım budur. Milyon milyon ağızdan seslenir hayır bu. Yaşasın Azerbaycan ordusu, yaşasın Azerbaycan halkı, Karabağ Azerbaycan. Can Cənab Ali Başkomandan, yuxusuz gözlərinin qızartısında dan. Can Cənab Ali Başkomandan, yaralı əskərə şəfə istəyir uzatdığın əlinə. Qürur uğrunda hazır olduğun ölümə anımı sökəyirəm. Duruşundakı qətiyyətə həm də şəhid qardaşlarına görə qarışan qəlb yandırır adamı. Amma axı gözəldir, torpağın ən şirin vaxtında elə ölümlər var ki, yaşadığına görə utandırır adamı. Amma axı neyləməli, yer üzündə heç sana sülh olmayıb. Sülh olsa olsa əbədi müharibənin arxa cəhbəsidir. Hətta zərif güllərə savaşdığı dünyada quşların səsi də güllə səsidir. Amma axı neyləməli, bir gün daşıb tökülməli idi yerə illər boyunca bağrımızdan axan qan. Can, Cənab Ali Başkomandan, İndi hamıdan dərin sən duyursan bu dərdi, hamıdan aydın sən eşidirsən tarixi bu pıçıltısını. Vətən sevinç deyil, vətən kədərdir. Bir gün bu qaçan itlərin kəsiləcək yürüşü, bu evlərdən izi tozu itəcək. Sənin yumruğunun bir işarəsilə qucacaq bu torpağı, qollarımız arasında qırmızı qan, qızıl gül bitəcək, içində üsyan və dərd adam, doğma adam, mərd adam.